Salam, hər vaxtınız xeyir, real tamaşaçılarımız. Artıq məlumunuz olsun ki, Türk və Azad Suriya ordusu Afrin şəhərinin mərkəzinə girdi, öz bayraqlarını sarışdılar. Biz hadisəyə bir qədər kənardan, Bakıdan baxacaq. Qonağımız keçmiş həmkarım, millət vəkili Qəndirək Paşayevadır. Qəndirək xanım, xoş gəlmişsiniz. Sağ olun. Mən ilk öncə təbrik eləmək istəyirəm. Bütün dəyərli həmkarlarım burada. Təşəkkür edirəm. Mənim uzun illər bərabər çalışdığım çox dəyərli həmkarlarımın belə bir layihə ilə yenidən efirə qayıtması bu çox gözəl hadisədir. Mən hesab edirəm, sadəcə bu mənim üçün gözəl bir hadisə deyil, Azərbaycan tamaşaçılar üçün gözəl bir hadisədir ki, burada gözəl xəbərlər, maraqlı xəbərlər və proqramları izləyə biləcəklər. Ona görə mən Mişahin başda olmaqla sizi və bütün komandanı təbrik edirəm. Sizə gözəl-gözəl uzun illər maraqlı verilişlərlə tamaşaçıları sevindirməyi diləyirəm. Təşəkkür edirəm. Qəndirək xanım, qayıdaq mövzumuza. Deməli, bu hadisələrin gedişi ümumiyyətlə bu sonluğu vəd edirdi. Amma siz də bilirsiniz ki, çox ciddi şəkildə Türkiyə müdaxilədə olurdu, təsirlər olurdu. Amerika Birləşmiş Ştatları səviyyəsində, hətta yadınızdadırsa, BMT bir çağırış etdi əməliyyatların dayandırılması ilə bağlı. Ümumiyyətlə, Türkiyənin riski nə qədər idi? Bax, bu əməliyyat çərçivəsində, təbii ki, xarici təpkilər baxımından. Bilirsiniz, Türkiyə bütün bu risklərə rağmən, sizin söylədiyiniz risklərə rağmən, Türkiyənin bu mübarizəsi, bu mücadiləsi bir haqlı mücadilə idi. Əslində, o böyük güclər bu mücadilənin nə qədər haqlı olduğunun fərqində idilər. Çox təəssüf ki, amma terrorla mübarizədə biz də bunu yaşamışdıq. Böyük güclərin, beynəlxalq təşkilatların ikili standartları, məsələn, Türkiyə ilə də bağlı eyni yanaşmanı biz gördük. Necə ki, Azərbaycanda Ermənistanın dəstəklədiyi, birbaşa Ermənistandan dəstəkləndiyi ortadaydı. Terror təşkilatları, metroları partladanda, qatarları partladanda, avtobusları partladanda terrorla mübarizədə Azərbaycana dəstək olmadılar. Eyni yanaşma Türkiyə ilə də bağlı idi. Yəni, Türkiyə, Azərbaycan kimi hər zaman hansı ölkədə terror olmasından asılı olmayaraq hər zaman bunu ilk gündən açıqladı ki, biz bu terroru lənətləyirik və terrorla mübarizədə həmin ölkələrin yanındayıq. Amma Türkiyə özünə qarşı bu yanaşmanı görmədi və bunun bəzən çox ağır başqa bir yanaşmasını gördü. Nəinki bəzi güclər terrorla mübarizədə Türkiyənin yanında olmadı. Hətta bu işin ən ağır tərəfi idi ki, o terror təşkilatlarının yanında oldular bəzi güclər. Və o güclər, o terror təşkilatı, o silahları, siyasi güclərin ciddi şəkildə bəzi böyük güclərdən aldı. Bilirsiniz, o yaxşı bir misal var, deyir, bir hadisənin, bir məsələnin arxasında kimlərin də nəyin olduğunu görmək istəyirsinizsə, üstünə gedin, üzərinə gedin. Və Türkiyə Afrində terrorla mübarizə ilə bağlı Afrinə girdikdən sonra bu mənzərə daha aydın ortaya şəkildə çıxdı. Yəni, o terror təşkilatının arxasındakı güclər, qüvvələr özünü artıq açıq şəkildə açıqlamaları ilə, fikirləri ilə biruzə verməyə çalışdı. Amma Türkiyə üçün artıq terror elə bir yerə gəlmişdi ki, Türkiyə bu riski almalı idi. Qaçılmaz idi. Qaçılmaz idi. Çünki bilirsiniz, Türkiyə birincisi PKK terror təşkilatının, bilirsiniz ki, mübarizədə illərlə nə qədər şəhidlər verib. PKK terror təşkilatı nə qədər dinc insanın həyatını əlindən alıb. Və təbii ki, Türkiyə davamlı olaraq içərisində bu terror təşkilatı ilə ciddi mübarizə aparır və bu terror təşkilatının dəstəyinin böyük bir hissəsinin xaricdən gəldiyinin də çox yaxşı fərqindədir. İndi İraqda, Suriyada yaranmış o mərkəzi hakimiyyət boşluğundan o güclər, düşünün ki, Türkiyənin sərhədləri boyunca o terror təşkilatının oradakı uzantıları, bunların adı fərqli ola bilər. Amma mahiyyət etibarlı eyni şeyə xidmət edildi. Və bunlar artıq Türkiyənin sərhədlərində çox ciddi təhdidi yaratmışdılar. Elə bir ciddi təhdid yaradılmışdı ki, artıq Türkiyə devlətinin təhlükəsizliyi ilə bağlı məsələlər ciddi təhdid altındaydı. O bir məsələ var, Türkiyə ya Afrinə girməli idi, ya da girməli idi. Yəni, vəziyyətin başqa bir yolu yox idi. Afrinə girməmə kimi Türkiyənin artıq belə bir imkanları mümkünsüz idi. Yəni, əgər bu terrorla ciddi şəkildə mübarizə aparmaq, bu terror təşkilatının daha da böyüməsinin
qarşısını ala bilmək üçün, onu tamamilə bu terror təşkilatını zəiflədə bilmək üçün Türkiyə mütləq oraya girməli idi. Və Türkiyə oraya da girəndə bu məsələni açıq şəkildə dedi. Dedi ki, bizim heç kəsin torpağında nə gözümüz yoxdur, nə də heç bir başqa marağımız yoxdur. Biz buraya bu terror təşkilatı ilə mübarizəyə gəlmişik. Biz bu terror təşkilatını məhv etdikdən sonra öz sərhədlərimizə çəkiləcəyik. Və bizim bütün məqsədimiz terrorla mübarizədir. Çox təəssüf ki, o terrorla mübarizədə Azərbaycan və bəzi dost-qardaş ölkələrdən kənarda Türkiyənin yanında böyük güclər olmadılar. Bu da dünyada çox qorxulu bir tendensiyanın başlanğıcını gətirir. Bilirsiniz, dünyada terrorla mübarizədə bu ikili standartlardan da artıq çox belə deyək, üçlü dörtlüyə gedəcək bir standartlar yaranmağa başlayıb. Doğru. Bu dünya üçün heç də müsbət nəticələrə gətirib çıxarmayacaq. Amma Türkiyə qərarlı şəkildə biraz da mən düşünürəm ki, düşünürdülər ki, Türkiyə bu qədəri addımı bəlkə gedə bilməz. Hə, onu sual verəcəkdim. Bax sizin qənaətiniz. Amma Türkiyə qərarlı şəkildə xalq dövlətin yanında oldu, ordu ilə və biz artıq, bilirsiniz, bunu səmimi deyək, Türkiyə bunun arxasındakı oyunların ciddi fərqini gördü, bütün xalq gördü. Əslində, bütün xalq gördü ki, bu terror təşkilatının arxasında duran güclərin məqsədi Türkiyədir. Türkiyənin zəifləməsi, Türkiyənin güclənməməsi, Türkiyənin parçalanması və bu böyük oyunlara, bilirsiniz, bu özü də çox maraqlı bir günə, məncə bunu özəlliklə də bu gün olması üçün ordu ciddi, belə deyək, addımlar attı. Çanakkale zəfərinin il dönümündə Afrinə daxil olmaq, bu bir, bunun arxasındakı mahiyyət, bilirsiniz, buydu. 100 il əvvəl də o gücləri Türk xalqı öz sərhədlərindən atmışdı kənara. Kənarlaşdırdı, bəli. İndi də Afrində o terror təşkilatının arxasında duran o güclərə çox böyük bir dərsi də vermiş oldular. Yəni tarix təkrar oldu. Bəli. İndi mənim üçün çox maraqlıdır. Bax, bu YPG-PYD terrorçularda əsas cəmləşəcəyi yer hara olacaq sizcə? Bilirsiniz, təbii ki, bu terror təşkilatı, yenə söylüyorum, bu terror təşkilatının arxasında güclər var. Bunu açıq şəkildə deyək, bu güclər böyük güclərdir. Və o güclərin marağı, o bölgədə marağı olan böyük güclər o terror təşkilatları ilə öz maraqlarını o bölgədə diktə eləmək üçün bundan sonra da davam etməyi, belə deyək, təşəbbüsləri, addımları olacaq. Amma məsələ ondan ibarətdir ki, artıq Türkiyə qərarlı şəkildə bu coğrafiya, yəni Türkiyə sərhədləri sadəcə daxilində deyil, Türkiyənin sərhədlərinə, təhlükəsizliyinə toxunacaq, sərhəd təhlükəsizliyinə çərçivədə də biz bu mübarizədən heç kəs bizi bas keçirə bilməz qərarlılığını ortaya qoydu. Yəni, bu terror təşkilatlarının hədəfinin biz olduğu, bu terror təşkilatlarının və arxasındakıların hədəfi biz isə, biz də onlarla hansı müstəvi olursa olsun bu coğrafiyada biz bu mübarizəmizi aparacağıq mesajını çox aydın şəkildə verdilər. Ona görə bilirsiniz, bir yaxşı bir ifadə var. Artıq kartlar bir il, iki ilə bəlkindən tam şəkildə açıq. Açıq oynanılır. Tamamilə açılıb bölgədə. Ona görə də elə bir zamandır, məsələn, mən qardaş Türkiyədə çox sıx-sıx oluram. Həm Azərbaycan-Türkiyə parlamentlər arası dostluq qrupunun üzvü kimi və s. platformalar çərçivəsində konferanslar veririk. Məsələn, elə bir dönəmdir ki, artıq dostların və düşmanların çox açıq şəkildə göründüyü bir dönəmdir. Məsələn, bu dönəmdə Azərbaycanın bax yanaşması sizcə yetərli oldu mu? Yetərli oldu və Türkiyə, mənə elə gəlir ki, Türkiyədə bu o qədər güclü şəkildə öz əksini tapıbdır. Yəni, Türkiyə bizim ən gərgin, ən çətin anlarımızda yanımızda olan əsas dövlət qardaş Azərbaycandır. Azərbaycandan öncə də heç kim yoxdur. Yəni, Azərbaycan Türkiyə qədər, özümüz qədər Azərbaycana güvənə bilərik və Azərbaycan hər zaman Türkiyənin gerçəkdən də sözdə deyil, əməldə yanında olan əsas, ilk və əsas qardaşıdır, dostudur. Belə bir heç bu qədər, yanaşması. Heç bu qədər yaxınlıq möhkəm bəlkə də olmamışdır, bu səviyyədə deyil də. Bu, bilirsiniz,
Əslində 100 il sonra bir tarixi təkrarlandı. 100 il sonra biz göstərdik ki, elə biz o dədələrin evlatlarıyıq. O dədələr ki, bizim atalarımız Çanaqqala zəfərində, məsələn, indi mən gənclər gedəndə deyirəm, mütləq Çanaqqalaya, o bölgələrə gedəndə Çanaqqalaya gedin. Çanaqqala məzarlığını mütləq görün, şəhidliyini mütləq görün. Orada bizim, Dəniz bəy, yüzlərlə dədələrimiz var. Azərbaycandan gediblər. Oradakı insanlarımız vətən torpaqları üçün canlarını veriblər. Bəl. 100 il əvvəldə Bakıdakı Türk şəhidliyində Türkiyənin hər tərəfindən dədələrimiz gəlib Azərbaycan üçün erməni daşnaqlarından, bəli, o arxasındakı güclər, o erməni daşnaqları və arxasındakı gücləri Azərbaycanda o zülümləri törədəndə Azərbaycana dəstəyə gəliblər. Yəni, əslində biz o ruhun, o birliyin, o ruhun daşıyıcısı nəvələr olduğumuzu bu dönəmdə bir daha göstərdik. Əslində, bu dönəmdə göstərmə bu dosta düşmana çox ciddi bir mesaj idi. Təbii. Yəni, artıq bu bölgədə bir Azərbaycan-Türkiyə birliyi var və bu birlik daha böyük bir gücdür. Ayrı-ayrılıqda olan gücdən də daha böyük bir gücdür. O baxımdan təbii ki, Türkiyədə həm cənab prezidentin özəlliklə o kritik dönəmlərdə hər zaman Türkiyəyə getməsi, Türkiyənin o terror hadisələri yaşandığında gələ bilməyəndə, Türkiyə gələ bilmirsə biz gedərik deməyi, Türkiyənin gücü Azərbaycanın gücüdür, Azərbaycanın gücü də Türkiyənin gücüdür kimi və o məlum görüşmə hər şeyi ifadə elədi təbii onlar ki. Onlar artıq, təbii ki, Türkiyədə insanlarımız belə bir anda biz gerçək qardaşlar kimdir, necədir, bunun hamısını bir daha aydın gördük deyə getdiyiniz hər toplantıda Azərbaycan adı gələndə elə bilin ki, Türkiyədə bir başqa yanaşmadır. O insanların, sadə insanları, mən siyasətçilər demirəm, sadə insanlar o qədər, belə deyək, bu Azərbaycana qarşı onların içindəki sevgi, o bağlılıq daha da artıb ki, gerçəkdən Azərbaycan qardaşdır. Afrindən baxaq, Afrin proseslərinə baxaq, Türkiyənin mövqeyinin güclənməsi, Ermənistan bizim münasibətlərimizin ən yüksək səviyyəyə gəlməsi və sizin dediyiniz kimi artıq o qədər bağlılıq var ki, bunu bütün dünya bilir. Ermənistanda bu necə qarşılanır, necə görünür, Ermənistanda necə görünür sizcə? Bilirsiniz, Ermənistandan təbii ki, bir ciddi bir narahatlıqla görünür. Türkiyənin bilirsiniz ki, Afrində terrorla mübarizə hərəkatı, Zeytun Dalı hərəkatına ermənilərin bütün beynəlxalq platformalarda sadəcə erməni diaspora lobisinin deyil, elə Ermənistanın da yanaşmaları, verdiyi təpkilər, açıqlamalar və s. Bunlar hamısı ortadaydı. Yəni, Ermənistan üçün Türkiyənin Afrindəki zəfəri bir matəm kimi bir yanaşmadır. Bəli. Çünki siz Türkiyə Silahlı Qüvvələri rəhbərinə erməni millət vəkilinin beynəlxalq tədbirlərin birində verdiyi sual da, cavabı da bütün tamaşaçılarımız çox gözəl şəkildə bilirlər. İki, artıq Türkiyədə bu fikir, məsələn, çox tez-tez səslənir burada da. Necə ki, bir gecə ansızın getdiyi Afrinə terrorla mübarizədə, eləcə də Azərbaycan torpaqlarımızı işğaldan azad edilməsi üçün elə birlikdə girməliyik, hərəkatımızı başlamalıyıq və s. kimi fikirlər, açıqlamalar, sözlərin çoxalması sadə insanlardan tutun hər kəsin arasında. Bu, təbii ki, orada bir başqa bir təşvişi yaradır. Azərbaycan-Türkiyə birliyinin belə güclənməsi Ermənistanda bir başqa narahatlığı yaradır. Çünki Ermənistan Türkiyə-Azərbaycan birliyinin güclənməsini istəməyənlərin ən başında gələn dövlətlərdən biridir və Azərbaycan-Türkiyə birliyinin güclənməsi təbii ki, bu Ermənistan üçün çox, belə deyək, xoşa gəlməz bir hadisədir. Biz də onları nə qədər narahat olursa, o qədər daha yaxşıdır. İnşallah daha da çox narahat olacaqlar, daha da çox matəm abu havasına bürünəcəklər, daha da məyus olacaqlar. Azərbaycan və Türkiyənin uğurları da, birliyi də daha da artacaq və onlar daha da çox narahat olacaqlar. Çünki onların bu işğalçılıq əməlləri, onların bu törətdiyi bu vandalizm əməlləri bu əməllərin sahiblərinin öz cəzalarını alması lazımdır. Da biz inanırıq o gün deyil, onlar da o Afrindəki terror təşkilatı kimi bu işğalçı zehniyyətdə inşallah lazımı cavabını alacaq. Məlum görüş Tillerson'dan, Rex Tillerson'dan Amerika Birləşmiş Ştatlarının keçmişdi. Dövlət katibi hansı ki Trump onu istifaya göndərdi. Erdoğanın görüşü oldu 3 saata yaxın və Türkiyə mətbuatının yaydığı məlumata görə
Burada razılaşma olmuşdu ki, Amerika Birleşmiş Ştatları YPG-PYD qüvvələrini oradan çıxarsın, Türkiyənin hərbi müdaxiləsinə ehtiyac qalmasın. Məlumdur ki, Trump Tillersonu istifaya göndərdi. Yəni, bu danışıqlar elə bir ki, qırıldı. Sizcə, mənbicə Türk qoşunlarının növbəti yəni, mərhələ olaraq girməsi realdı mı? Bilirsiniz, bu artıq, yenə söylüyorum, bu Türkiyənin bütün əngəllərə, maniyələrə rağmen Afrin hərəkatını dayandırmayıb. Afrinə sona qədər getməsi bu çox ciddi bir mesaj oldu və bu mesajdır ki, biz bunun davamlı da gedəcəyik. Ya bu terror təşkilatı ilə mübarizədə siz bu terror təşkilatının arxasından çəkiləcəksiniz və bu terror təşkilatı məhvə məhkum olacaq. Ya çəkilməzsinizsə, əks təqdirdə biz bunu, Afrin əməliyyatı növbəti davam etdirəcəyik. Yəni bu mesaj açıq və aydın şəkildə Türkiyə prezidenti bu mesajı açıq şəkildə verir. Silahlı qüvvələr bu mesajı açıq şəkildə verir. Çünki çox təəssüf ki, Amerika Birləşmiş Ştatları terrorla mübarizədə Türkiyəyə qarşı səmimi davranmadı. Səmimi rəftar etmədi. Terrorla mübarizədə Türkiyəyə gərəkən dəstəyi vermədi. Avropa, Qərb eyni yanaşmanı ortaya qoydu və terrorla mübarizədə səmimi şəkildə Türkiyə dəstək vermədi. Hansı ki, o bölgədə terrorla mübarizədə Türkiyə hər zaman onlara səmimi dəstək vermişdi, amma o səmimi dəstəyi o ala bilmədi. Çox təəssüf ki, bəzi hətta elə Amerika Birləşmiş Ştatlarının özündən gələn açıqlamalar, bəzi Avropa ölkələrindən, Qərb paytaxtlarından gələn açıqlamalar o terror təşkilatını daha da ruhlandırmağa, o terror təşkilatını daha da gücləndirməyə xidmət edən yanaşmalar olurdu. Yəni, çox təəssüf ki, bu terror təşkilatının arxasında bəzi güclər var və bu güclər istəsələr, onların arxasından geri çəkilərlərsə, o terror təşkilatı tamamilə məhvə məhkum ola bilər. Sizə geri çəkilən oxşuyurlar mı? Türkiyədə bu mesajı verdi. Siz də geri çəkilməzsiniz, biz də geri çəkilməyəcəyik. Artıq mənzərə tam aydındır. Yəni, Türkiyə bütün oyunların neyin üzərində olduğu ortadadır. Siz çəkilməzsinizsə, biz də çəkilməliyik. Biz artıq Türkiyə bu məsələlərdə arxaya addım atmayacaq mesajını məncə çox açıq verdi. İndi bəs, bütün mənzərə, Türkiyə bütün sanksiyalar, bağlıdır. Hadisələrin gedişi bu cür inkişaf edərsə və təbii ki, Amerika Birləşmiş Ştatları bölgədə nüfuzunu qorub saxlamağa çalışacaq. Əks təqdirdə Türkiyə qarşı hansısa bir sanksiyaların tətbiqindən söhbət gedə bilər? Hadisələr bu cür inkişaf edərsə. Bilirsiniz, axı bu sanksiyaları nə ilə əsaslandırıb biləcəksiniz? Onlar istəyəndə bilirsiniz, bu artıq bilirsiniz nə demək olacaq? Bu bir biz bilirik ki, siz ədalətli addım atırsınız. Sizin mübarizəniz ədalətlidir, amma biz istəyirik ki, siz terrorla mübarizə aparmayasınız. O terror təşkilatının arxasında biz dayanmışıq mesajı vermək olacaq. Bunun adı artıq açıq aydın bu demək olacaq. Ona görə, əgər belə bir addıma qədər gedilərsə, bu bölgədə çox ciddi bir problemlərin, daha böyük problemlərin əsasını qoyacaq. Amma mən sizə bir şey söyləyeyim. Mən Türkiyə xalqını, yəni Türk xalqını bölgələrin bir çoxunda görmüşəm. Türk xalqı bu məsələdə demək olar ki, böyük əksəriyyətlə Türkiyə xalqı bu məsələdən geri çəkilməyək, geri çəkilmək yoxdur. Yəni, hansısa iqtisadi bir təziklərlə və s. təziklərlə belə başlayıb da onları bu mübarizədən geri çəkmək olar. Məncə, bu Çanaqqalada, Çanaqqalada bunu bunların hamısı sınanmışdır və Türkiyə elə bir vəziyyətdə idi ki, Türkiyə insanı, 10 minlərlə insan canını da verdi, ölməyə evladını verdi, evladını getmişdi. Xına qoyaraq yola salırdı ki, biz qurban veririk vətənə deyə. Mən Ərzurumdaydım, nənə xatun onların qəhrəmanı var, qadın öz kiçik evladını qoyub gedib mübarizəyə və onun məşhur sözü var orada, evladım anasız yaşaya bilər, amma vətənsiz yaşaya bilməz deyə, möhtəşəm bir sözdür. Yəni, Türkiyədə bugün də o ruh var, yəni Türkiyəni hansısa bir təzik, təsirlərlə belə Hasan sındırma kimi şeylərin çox mümkünsüzdür. Əslində, bugün eyni ruha sahibdirlər və çox mümkünsüzdür. Çünki nədən? İnsanlar haqlı mübarizənin, ədalətli, haqlı olduqlarını çox gözəl bilirlər. Bilirlər.
Yəni, qarşısındakı güclərin haqsız olduğunu bilirlər və o güclərin əslində bu terror təşkilatına dəstək verməklə maraqlarının nədən ibarət olduğunun artıq insanların əksəriyyəti fərqində olduğu üçün o deyir, artıq arxaya çəkiləcək yol yoxdur düşüncəsindədirlər. Geriyə yol yoxdur. Rəcəb Tayyib Erdoğan da bugünkü açıqlamasında xalqın bu proseslərə nə qədər dəstəkçi olduğunu bir daha bəyan elədi. Təşəkkür xarakterləsində bir bəyanat idi. Qənirə xanım, çox qəribə bir statistikaya rast gəldim verilişə hazırlaşarkən. Demək, müharibə başlayandan Suriyaya köçkünlər gələndən bu günə qədər Türkiyədə 300 min Suriyalı uşaq dünyaya gəlib. Çox böyük rəqəm dəsilənlər. Bilirsiniz, yəni və bu Türkiyəyə asan heç yəni ucuz başa gəlmir əslində. Çox böyük. Onların saxlanması var. Türkiyə bu gün dünyada ən çox qaçqın qəbul edən ölkədir. Yəni BMT statistikasında Türkiyədən çox qaçqını olan ikinci bir ölkə yoxdur artıq. Təbii. Və Türkiyə düşünün ki, bu qədər qaçqın Türkiyənin içərisinə gəlir. Bunlara qalmaq yer vermək lazımdır, yemək vermək lazımdır, işlə. Onların sayı bilirsiniz 3 milyon artıq bu rəqəmləri də hətta qeyri-rəsmi deyilir. Keçən bir rəqəmlərdən söhbət gedir. Məsələn, Kilis bölgəsi var. Mən Türkiyənin orada olmuşam. Düşünün ki, Kilis vilayətində gələn qaçqınların sayı yerli əhalinin sayından çoxdur. Dünyada tək şəhərdir ki, bütün dünyada tək şəhərdir ki, yerli əhalisi gələn qaçqının sayından artıq azdır. Gələn qaçqın sayı bu qədərdir. Məsələn, mən Hatayda, Qazantəpdə gedib görmüşəm o düşərgələri. Bu insanların bir çoxu da, məsələn, Türkiyənin Suriya sərhəddində yaşayan insanların arasında Bayır Bucaqda, Türkmən Dağda türkmənlər var. Bizim insanlarımız da var. O qaçqın düşən insanların bir hissəsi də nədən qaçqın? Orada müxtəlif səbəblər var. Bilirsiniz ki, Əsəd rejimi ilə, belə deyək, orada törətdiyi hansı hadisələrdən, orada yaşanan o faciələrdən, dəhşətdən qaçan insanlar var. Bu terror təşkilatlarının törətdiyi zülümdən qaçan insanlar var. Ona görə, məsələn, beynəlxalq təşkilatlar, böyük güclər, Birləşmiş Ştatlardan Avropaya Türkiyəni tək buraxdılar. Bu məsələdə də. Nəinki Türkiyəni bu məsələlərdə tək buraxdılar, o maddi dəstəyi qarşılamaqda bilə. Əslində söz vermişlər ki, maddi yardım olacaq Türkiyəyə, onu da qarşılamadılar. Onu, hamısı bu günlər Avropada müzakirələr gedir. Biz Avropa Şurasındayız. Ancaq danışırlar. Müzakirələr nə gedir? Biz qapılarımızı necə bağlayaq ki, bu qaçqınlar Avropaya gəlməsinlər. Qaçqınlar az gəlsinlər, gələ bilməsinlər. Biz nə eləyəcəyik bunları? Amma heç kəs demir ki, axı bu qədər insan, milyonlarla insan Türkiyə, bəs Türkiyə niyəsin bu qədər? Axı Türkiyə səbəbkar deyil orada yaşananlara. O Suriya krizinin çözülməsində o beynəlxalq güclər, beynəlxalq təşkilatlar, beynəlxalq güclər ciddi bir addım atmadılar. Əgər atsaydılar, o qədər köçkün də gəlməzdi. Əgər atsaydılar, o terror təşkilatları o qədər orada güclənməzdi də. Bilirsiniz, bir yaxın şərqdə, Orta Doğuda yaxın şərqdə yeni bir plan dövrüyə girib. Və bu planın nə planı olduğunun artıq fərqində olanların sayı artır. Bunun ən çox fərqində olan elə Türkiyədir. Ona görə də Türkiyə bu planın da sonunda zərəri çəkəcək güclərdən biri, zərəri çəkə biləcək dövlətlərdən biri. Əgər bu plan baş tutarsa, elə Türkiyədir. Türk millətidir, müsəlman dünyasıdır. Ona görə Türkiyə bu oyunların, bu planın baş tutmaması istiqamətində bir mübarizəyə başlayıb. Əslində bu, sadəcə terrorla mübarizə deyil. Və təkcə Türkiyənin, büyük, Türkiyənin mübarizəsi deyil əslində, təkcə Türkiyənin. Türkiyənin mübarizəsi deyil, amma Türkiyə bu mübarizənin önündə təbii ki olan bir dövlətdir bugün. Əslində bu mübarizənin adı o böyük planlar, o böyük oyunlara qarşı mübarizədir. Mübarizədir. Bunun adı budur. Terror təşkilatı onun görünən tərəfidir bugün. Amma o terror təşkilatı, o qədər gücü bir terror təşkilatı hardan alır? Bunu hər kəs artıq görə bilir. Onların işlətdiyi silahlardan tutun da, onlara verilən müxtəlif yerlərdən gələn dəstəklər, dəstək açıqlamaları. Artıq bunu məncə bilməyən insan qalmadı o bölgədə. Ağlıma qəribə bir şey gəlir. Bilmirəm nə dərəcədə razılaşasınız ya yox. Sizcə Çanakkale zəfərinin 103 illiyi və həmin gün Afrina bayrağının sancılması. Bu bir təsadüfdür. Sizcə təsadüf deyil. Mən təsadüf kimi qiymət. Ola bilsin ki, bir gün sonra da bu proses baş verə bilər, bir gün əvvəl də baş verə bilər. Bəs bunun o bayraq sancılmanın bu gün olması Çanakkale zəfərində
o şəhidlərin ruhuna elə bir ki bir ehtiram edir. Ehtiram da həm də bir mesajdır. Biz o millətik. Biz o 1918-də Çanaqqala dastanını yazan millətik. O böyük güclərin hamısı bizim torpaqlarımızın içərisinə daxil olub və türk milləti artıq burada bitdi, zəiflədilər, bitdi dediklərində biz bitmədi dedik və küllərindən doğub təkrar bütün o qüvvələrin hamısını atan və bu günləri də bilirsiniz ki, Çanaqqala ilə bağlı hərbi mütəxəssislər illərlə bunu araşdırdılar ki, bu zəfər necə qazanıldı ümumiyyətlə? Çünki güclər nisbətində o qədər fərqli idi ki, yəni məncə o bayrağı asaraq biz o dastanı, 100 il sonra da o dastanı yazan millətin evlatlarıyıq mesajını o terror təşkilatına deyil, sadəcə onların arxasındakı güclərə də vermə mahiyyəti daşıyırdı. Çünki bilirsiniz ki, orada məsələn o videonu siz çox tez-tez göstərirlər də, o əskərlərdən haraya gedirsiniz söylədiklərində o qızıl əlmaya deyirdi. O qızıl əlma sözü əslində daha böyük belə deyək, düşüncə və fikirləri özündə ehtiva edir. Ona görə mən düşünürəm ki, onlar bu mücadilənin nə qədər böyük bir mücadilə olduğunu əslində Mehmetçiyindən hər sadə xalqına hər kəs fərqindədir və Çanaqqala zəfəri günündə, 100 ilində, 100 il sonra da özür istəyirəm, 18-100 Çanaqqala zəfərinin 100 ilindən artıq zaman keçir, amma 18 mart günü Çanaqqala zəfəri günüdür. Təxminən 100 ilə 100 ildən biraz artıq zaman keçib. 18 mart Çanaqqala zəfəri günündə o bayrağın taxılması o ciddi bir mesajdır. Mesaj edir. Qənərə xanım, sizə çox təşəkkür edirəm. Mən çox təşəkkür edirəm. Gəldiyinizə görə. Mən çox təşəkkür edirəm. Mən də buradan bütün Məhmədçiklərimizə orada salam göndəririk və inanırıq ki, inşallah necə ki bugün müzakirə elədik, Türkiyədə bizim vətənimizin bir parçasıdır, qardaş dövlətimizdir, biz bir millətin iki dövlətiyik. Onların zəfəri bizim zəfərimizdir, onların acısı olanda o bizim acımızdır. Necə ki, bizim zəfərimiz onların, acımız da onların acısıdır. İnşallah inanırıq ki, yaxın zamanlarda biz bu studiyada bərabərcə Azərbaycan əskərinin birlikdə ordumuzun, Ali Baş Komandarımızın rəhbərliyi altında o qələbəmizin, aprel zəfərimizin də il dönümü gəlir. O aprel zəfərinin il dönümü olaraq torpaqlarımızın da işğaldan azad olunması ilə bağlı belə verilişləri, belə bir müzakirələri aparacaq. Ona görə də qardaş Türkiyəmizi Çanaqqala zəfəri münasibəti ilə təbrik edirik, Azərbaycanı təbrik edirik. Çünki bizim orada minlərlə şəhidimiz var. Çanaqqala zəfəri bütün türk millətinin zəfəridir əslində. Ona görə də bütün insanlarımızı Çanaqqala zəfərinin il dönümündə təbrik edirik. Şəhidlərimiz nur içində yatsın deyirik. İnşallah ki, bugün Afrin, sabah digər zəfərlərimizin də belə deyək, gözəl xəbərlərini paylaşaq. Təşəkkür edirəm. Əslində bu sonluqda mən bu fikirləri ifadə eləmək istəyirdim. Qənirə xanım çox əsraflı olaraq bunları ifadə elədi. Mən də bir daha təbrik edirəm həm özümüzü, həm də qardaş türk xalqını. Uğurlarımız, zəfərlərimiz bol olsun. Təşəkkür edirəm.